Qızıl Ordu Dövləti. Qızıl Ordu Dövlətinin yaranması. 1235-ci ildə keçirilən Qaraqorum qurultayında Monqollar axırıncı dənizə çatmaq məqsədilə yürüşlərə başlama haqqında qərar qəbul etdilər. Batıxanın başçılığı ilə Monqolların Şərqi Avropaya bu yürüşü nəticəsində İdil Bulqaristanı işğal olundu. Rus knyazlıqları Qızıl Ordu dövlətindən vasal asılılığına düşdü. İşğalla Rus knyazlıqları coğrafi cəhətdən Qızıl Orduya daxil deyildi, yalnız ondan yarım asılı idilər. Monqollar Macaristan və Polşanı tutaraq Adriatik dənizinə çatdılar. 1241-ci ildə Legnitz döyüşündə Monqollar Birləşmiş Polşa-Alman ordusunu məğlub edərək Moxac döyüşündə Macarlara sarsıcı zərbə indirdilər. Lakin Batıxan bu səbəblərdən Avropa yürüşünü yarımçıq dayandırdı. Böyük Monqol İmperiyası başçısının ölümü xəbəri, yeni başçının seçilməsində iştirak etmək zərurəti. Beləliklə, 13-cü əsrin 40-cı illərində Batıxan Şərqi Avropada Monqol işğalları nəticəsində İdil çayının sahillərində Qızıl Ordu dövlətini yaratdı. Qızıl Ordunun ilk paytaxtı Saraybatı, sonra isə Saray Bərkə şəhəri olmuşdu. Ən qüdrətli dövründə dövlətin sərhədləri Qərbi Sibiri, Şimali Xarəzmi, Volqa Bulqaristanlı, Şimali Qafqazı, Kırım və Dəşti Qıpçağı əhatə edirdi. Qızıl Ordu dövlətində əhalinin və qoşunun əsas hissəsini türklər təşkil edirdilər. Qızıl Ordu xanlarının fərmanları türk dilində yazılırdı. Monqollar tabeliyində olan Bulqarlar, Qıpçaqlar və Xarəzmlərin dil və mədəniyyətini mənimsəmişdilər. 13-cü əsrin sonlarında Qızıl Ordu Monqol İmperatorluğu ilə əlaqələrini tamamilə kəsərək müstəqil siyasət yürütməyə başladılar. 14-cü əsrin 1-ci əsrində Özbək xan hakimiyyəti dövründə İslam dini rəsmi dövlət dini elan edildi. Qızıl Ordu türkləşmə prosesi başa çatdı. Qızıl Ordunun zəifləməsi və süqutu. 1359-cu ildə Qızıl Ordunun tənəzzülü başladı. Çuçi xanların hakimiyyətinin başa çatması ilə hakimiyyətin Çingiz xanın və digər varislərinə keçməsi ilə zəifləməsindən istifadə edən Rus knyazları tabi olmaqdan boyun qaçırdılar. Odur ki, Qızıl Ordu sərkərdəsi Mamay xan itaət etməyən Rus knyazları üzərindən yürüş təşkil etdi. 1380-ci ildə Kulikova döyüşündə Moskva knyazı Dmitri Donskay Qızıl Ordu dövlətini məğlub etdi. Lakin Toxtamış xan 1382-ci ildə Moskvanı tutaraq yandırdı. Rus knyazlıqları yenidən itaət altına alındı. Lakin o Kulikova döyüşünün nəticələrini tam aradan qaldıra bilmədi. Səbəbi Rusların azadlıq mübarizədə xalqın birləşməsinin əhəmiyyətinin anlaması idi. Əmir Teymurun köməyi ilə hakimiyyətə gələn Toxtamış xanın Teymurlərdən asılı olan ərazilərə talansı yürüşlər etməsi Əmir Teymurlə müharibəyə səbəb oldu. 1395-ci ildə Terik çayı sahilində baş vermiş döyüş nəticəsində Əmir Teymur Toxtamış xanı məğlub etdi. Əmir Teymur Qızıl Ordunun şərq vilayətlərini ələ keçirdi. Terik döyüşü Qızıl Ordu dövlətinin süqutunu sürətləndirdi. 15-ci əsrdə Qızıl Ordunun parçalanmasına səbəb oldu. Həmin səbəblər bunlardır. Feodal çəkişmələri, hakimiyyət dəyişikliyi. ...1480-ci ildə Qızıl Ordu hökmdarı Əhməd xan Moskva knyazlığına yürüş etdi. Yürüşdə məqsədi
imperiyanın qüdrətini bərpa etmək və Rus knyazlarının ondan asılılığını təmin etmək idi. Həmin ildə Uqra çayı sahilində Əhməd xanı Rus knyazlarının birləşmiş ordusu qarşıladı. Lakin Uqra çayında dayanma Rus torpaqlarının Qızıl ordunun asılı vəziyyətinə son qoydu. 16-cı əsrin əvvəllərində isə Qızıl ordu dövləti süqut etdi. On dördüncü əsrin ortalarından Qızıl Ordu dövlətinin tənəzzülünün nəticələri bunlardır. Bir sıra müstəqil uluslar yarandı. Varislər arasında hakimiyyət uğrunda mübarizə sürətləndi. Qırım xanlığı, Naqay ordusu, Qazan xanlığı, Əştərxan xanlığı, Sibir xanlığı. Qızıl ordunun dövlət quruluşu. Qızıl ordu feodal monarxiya dövləti idi. Dövlətdə ən böyük feodal xan və xan ailəsinin üzvləri idilər. Onlardan sonra noyonlar gəlirdi. Noyonlara xidmət müqabilində torpaq sahələri verilirdi. Hərbi hakimiyyət bəylər bəyiyə, mülki hakimiyyət isə baş vəzirə məxsus idi. Feodallardan asılı olan köçəri maldarlar və kəndlilər töycə ödəyir və mükəlləfiyyətlər yerinə yetirirdilər. Feodallar torpağa sahib olmaq, məcburi işlərdən azad edilmək üçün xandan yarlıq adlanan fərmanlar alırdılar. Yarlıq alan imtiyazlı şəxslər Tarxan adlanırdı. Cingiz xanın vəsiyyətlərini, həm də müsəlman siyasi mədəniyyətinin ənənələrini özündə birləşdirən şəriət və böyük yasa əsasında aparılırdı. Qızıl ordunun idarə etmə sistemi. Tarxan imtiyazlı şəxslərə deyilirdi. Böyük xan dövləti idarə edən birinci şəxs idi. Noyon idarə etmədə iştirak edən iri feodallar adlanırdı. Baskak vergi yığan məmurlar idi. Ali məclis ali məşvərətçi orqan idi. Ali məclisdə hakim sülalənin nümayəndələri, sərkərdələr, vəzirlər, ulusların hakimləri, ali müsəlman ruhaniləri daxil idi. Dövlət divanı ali icra edici orqan sayılırdı. Baş vəzir, mülki hakimiyyət, divanlar, bəylər bəyi hərbi hakimiyyət, başçılıq edirdi orduya.